Bakı 2015 artıq sabahdan start götürür. Paytaxta gələn turistlər isə şəhərin gəzməli görməli yerlərində ölkənin tarixi ilə maraqlanır. Amma təbii ki, abidələrin və qoruqların qorunması məsələsi böyük əhəmiyyətə malikdir. Elə bu məqsədlə tarixi abidələrin mühafizəsi qaydaları sərtləşdirilir. Mühafizə olunan mədəni sərvətlərin siyahısına daxil edilən hər bir abidə və qoruğa Mədəniyyət və Turizm Nazirliyi tərəfindən şahidətamə verilir. Nazirlər Kabineti mədəni sərvətlərin mühafizə dərəcəsinin tətbiqi qaydasını təsdiq edib. Qaydaya əsasən, milli mədəni irs obyektlərinin mühafizəsi mədəniyyət sahəsində dövlət reyestri sistemi vasitəsilə təmin edilir. Tarixi, arxeoloji, şəhər salma, arxitektura və monumental sənət abidələrinin təbii landşaft obyektlərinin mühafizəsini təmin etmək məqsədi ilə Nazirlər Kabineti tərəfindən həmin obyektlərin mühafizə zonaları müəyyən edilir. Mühafizə olunan mədəni sərvətlərin siyahısının tərtib edilməsi daşınmaz mədəni sərvətlərə münasibətdə Nazirlər Kabineti, digər mədəni sərvətlərə münasibətdə Mədəniyyət və Turizm Nazirliyi tərəfindən həyata keçirilir. Bir çox qoruqların sərhədləri təyin olunub, eyni zamanda xəritələri hazırlanmışdır. Həmin xəritələrdə qoruqların da mövcud olan abidələr də göstərilmişdir və mühafizə zonaları əks etdirilmişdir. Qeyd etmək istərdim ki, bu işdə Mədəniyyət Turizm Nazirliyinin vəsaiti hesabına həll olunmuşdur. Mühafizə olunan mədəni sərvətlərin siyahısına daxil edilən hər bir mədəni sərvətə Mədəniyyət və Turizm Nazirliyi tərəfindən şəhadətnamə verilir. Üstəlik, tarixi abidələrin siyahısı tutularkən tək paytaxtda olan abidələr deyil, regionlarda olan mədəni sərvətlər də nəzərə alınacaq. Hazırda ölkədə 6308 tarixi abidənin olduğu bildirilir. Ümumilikdə isə 20 tarix mədəniyyət qoruğu mövcuddur. Həm şəhərdə yerləşən qoruqlar, həm regionlarda yerləşən qoruqlara bu deməli proqram şamil olunur. Bugünə artıq Qobustan, Ateşgah, eləcə də Şəkinin iki qoruğu, Laxıç qoruğu, Qəbələ qoruğu və digər qoruqlar ona yaxın ümumilikdə götürən qoruğun artıq xəritəsi hazırlanmışdır. Tarixi abidələrə şəhadətnamələrin verilməsi isə sonuncu dəfə Sovetlərin vaxtında mümkün olub. Mühafizə məqsədi ilə mədəni sərvətlərə qabaqlayıcı, konservasiya, bərpa və xüsusi mühafizə dərəcələri tətbiq edilir. Mühafizənin qabaqlayıcı dərəcəsi tətbiq edilmiş mədəni sərvətlərin Mədəniyyət və Turizm Nazirliyi İsrail Dövlət Tarix Memarlıq və Qala Dövlət Tarix Etnografiya Qoruqları ərazilərində Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında İsrail Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi ilə razılaşdırılmadan sökülməsi, məhv edilməsi, parçalanması, yeni quruluşa salınması, başqa yerə köçürülməsi və zahiri görkəminin dəyişdirilməsi qadağandır.